Salam ay Mehmet kişi. Nətərsən? Nə var deyək ağa? Sağ ol, nətədir vəziyyətsə. Daya maşallah olsun. Dağ dəyəsən səni yetişdirir. Elədir. Nə varsan, neyinisən qardaş? nətərsən, Gəldim səni çəkməyə ağa. Uşaqlar madədir ki, Mehmet qoyunu satır. Satıram. Allah xeyir versin Mehmet. Dedin 680 qoyun elə. Bəli. Mehmet dağda nə biləcəm sən ağa? İşim almadı, saxlayamadım. Elə Allah bərəkət versin. sağ ol. Mehmet bunu bir qardaş gəlib desə, buradan mənə 350-400 qoyun verərsən. Bəli. Değerli kardeşler, görürsünüz də nə heyvandır. Allah bərəkət versin. Super bir qapının məhsuludur. Heyvan dağdan dünən gəlib tökülüşüb bura. Heyvan əlim yanına satılır. Kəlbəcər yaylanında olub. Heyvanın hardasa 350'si, 400'ü bax belə birinci qarın, ikinci qarın xamışşəkdir. Baba qoçları görürsünüz. Hamısı bir qapının məhsuludur. Baxın. Heyvan değerli kardeşler, qapı malı ilə, maşınla, yaxşı maşınla bartel olunur. Heyvan ətdən çıxmamış kim almaq istəsə gəlsin Allah xeyrini versin alsın. Bax burada 5-6 dənə kraskalı qoyun var, çini kraskalı qoyun, zəif qoyunlar, onlar satılmır. Nə qədər bozkərə, qomlar, kərə, baba belə şişəklər varsa bunlar satılır, görürsünüz. Hamısı da birinci, ikinci qarın xamışşəkdir.